Kanala abone olmağı və bildirişlər açmağı unutma. Qoşul o. Qoşulun yoxsa qızı dəyişəcəm. Yox, yox. Qız kimdir kəsati? Qız kimdir? Mən. O qəşəng qaltın. Bax, bu nə? Dinamik VR bu, lad. Oy, lad, səbiş, səbiş. Nə eləməliyik biz burada? Gəzməli, amma... Sağ qalmalısınız. Sən can, görürsən bu nədir? Gəl bura, gör nələr var burada. Sev, sev. Aşağı bax, açsın o, aşağı bax. Şaşlı çaşacam gözdə. Ay, bu qoxudur. Sev, demin söz, yoxdur. Sən öldün? Ha. Baş öldü. Ma, qardasan. Yupqana quzu kəsim. Ah. Ah, Diana özümü çox narahat hiss elədim, ha. Gör tanrı nələr yaradı bu. Amma küçük bir gün nə qəşə qaçmaq olur. Təsir eləsən, əsl pis. Hep, bir də qəs tağa bax. Salam. Ay, bülə. Nə baş verdi? Gör tanrı nələr yaradı. Amma mən öldüm. Öldürdüm də səni, Burad, nə baş verdi? Nə qəyin, adamı? Tarılkayna. Ha. Desen. Karakansan, dalbayıp sen her şeyinle ölürsen. Ben de bir canlıyım. Niye hazırsan? Ama sen hayatta niye böyle dövsen? Ala. Taştım ya. Ne diye ezildim yadımdan çıktı. Mal gör, mal gör tanrı neler yaradı. Sana. Ay bir özümü çok narahat hissediyorum. Ya bas di ne? Ya mekutasay, o neyse. Oh, benzereye bak. Acıvaflığa bax. Septim, bura gəl. Öl də bu lə. Xanım. Salam, xanım. Xanım, nömrəmi yaz. Allah görmə, niyə? Çox xırdasız. Amma, mən nə lazım idi elədim burada. Nə armalıyıq burada zarafası, başa düşənmədim hələ də. Allah, bu boş qabı düzgün açsa siz öldürmə. Mən prosta baxıram. A, bu şeyin screenshotları hara gedir? Of! Yandırdı məni! Of! Of! Yox, qardaş, Tarakan qardaşım, niyə? Yandırdın məni, qız. Kavaaab! Ay bilə, ay bilə, ay bilə, ay bilə! Necə yaxlayırlar, amıq? Ay, başım fırlandı. Amıq, necə yaxlayırlar? Çətinmiş, hə deməli? Çox. Bəs bıçağı necə götürürlər, bir örgədim də? Aa, bildim. Necə? Ay bilə, ay bilə. Öldün. Yox. Sənin sıfatını gördüm. Amma necə axlayırlar da bir yolun deyin. Ay bilə. Harda sizə güdənirsiniz? Nə tərsən, Burad? Sağ ol, Burad. Yemək tapdıranda xəbər elədən. Mən doğmağım az qalıb. Ala, deyəni. Harda bu? Baba şamı elədi. Videonun adı qoysan belə. Gördün, hə, hardayam? Yox. Bəs səsin çıxır, nədir eşitmək, zız eləyirsən. Suram da, Burad. Dəymədi o da. Qazan var burada. Suram da, Burad. Suram da, Burad. Ala, milçək burada şeyin üstündəymiş. Yedim, ayda, yaxşı. Nətər dəymirsən, ha, kaskı bu ya. Sıfatına zada bax. Oy! Dəydi, axır ki. Ayy! Kimdir yemək yəni? Oy bilə, drabaşla özdə. Səs eşdirsiniz? Eşdirdim, hə, təbrik eləm bu arada sənə. Abbaş, axır ki, mama oldun. Sənə oxşur, yarıca alma sənsən, ne burad? Gözlərim bir sənin gözlərində ama. Sən nə görsən, sən orada öldürmək istəsən bizi. Gör nə qəşəkdir, ətaq nə işə paçqası oxşur. Öldür uşaqlarının əlindən alacağım. Niyə bağladın onu? Niyə bağlamayım ki? Yemək yirdim oradan, bir tikə çörək yirdim. Bir qismat çörək, çoraq. Aa, Burad, ikinci balamı da verəyim, adın sən adıdır, bax deyirəm. Sən bir əlçək atıram, okey, atıram onu da. Aa, babaş oradası qaldı, vəsə. O nətər olur? İndi 4 dəfə septim öldürəcəm, vəsə. Let me in, let me in. Let me out, bülə. Bülə, kimdir orada, septimdir, yoxsa babaşdır o? Aa, burada nə qədər yemək var? Burad lazım deyil, mən elə burada doğaram. Öldürmə! Sən tər yeriyə tər doğursan! Hara doğdum, hara doğdum, hara doğdum.
Yeri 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 doğmaq mərtəsən axı. Başa düşmən Murat, yeri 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 doğmaq olmaz. Murat, ama vur da vur. Adam dağılığın içindeyim, vur. Adın kısmında da respond olmuyor, pompa heyecanına bak ne günlerdir. Hadi bura. Ben buradan bakarım size. Bunu yine atsa ne olar, bunu yine atsa ne olar. Abi özü vurum vurur ama özü vurmur. Allah bir tane yemeği olsa ben de doğururum böyle pis tıkmasın. Yo bir tane yo hala var. Ama kişi de doğarmış. Настоящий kişi doğar boş vaxtında. Biraz da sana yemek tapacağım. Boş vaxtındasın. Bekar olanda. Oy bile. Ölme sen. Doğ görüm he. Sen git gizlen ben sana yemek tapacağım gözde. Oy bile burada. Oy bile burada diklofoz var. E sus da la. Ups diklofoz. Allah yemeği tap mene bile. Tap son altına için yedin. Oy bile. Ha. Nuş. Öpürüm. Düşündüm ola riski burnuyla üzbe üzbe alma. Şu doğuram brat. Gelir gelir gelir. Göyde bıraktın ola. Bomba kimi. Aa bir de orada su. Bir tane söndürme kaldı. Çeşile bak al. Ha. Ala göyde sıfatına yakın. Ya ya. Bak ala. Yadıma düştü oyun. Bir nefer doğanda yok. İkimiz birden doğanda bir kon sayılır. Yani ikimiz birliği de 3 defa doğmalıyız. Cemmi 6 kon. Bundan ötürü çok çalıştım. Bak söz yazmayın. 18 plus şeyler de demeyin. Ki ben onu koyabilirim da. Ay vay ya. Davay brat gedirik doğmağa. Balalamağa gedirik. Der ki, ne bileyim, öyle şeyler yazmayın zaten ama deyir, gedirik doğmağa. Necə tərbiyəli seçtim. Tərbiyəli seçtim. Nəyinə yiyirlər? Oyun oynamaq yadımdan çıxdı. Nəyinə yiyirlər? Kardeş de olasın, ben görmüyorum. Aa, uğraşdı, mənim gözüm görmürmüş. İndi başa düşürəm. Gözəllik kör eləyim. Arda dondu. Aa, mənə baxmayın, Ardasın. O baba sen böyle güzel hiç vaxt görmemişim. Eğil biraz da eğil. Uy bile ne bizi bakır he. Ha gidim. Ha doğacağım ben de. Gör ne sevinir uşaq. Doğacak diye. Allah yine denen, yine denen balalamak falan. Ne bileyim yumurtalamak. Burak doğmak. Allah öyle bu da gözü şeylemek. Uş neymiş ne böyle şey. Ama yapabilirsen giden versen. Ama çıxın da bir türlü, ben sizin ayağınızın altında gəzirim. Çıxın görək ne var ne yok. Murat, ben senin başının üstünde gəzirəm. Buradaki mənzara heç arada yoxdur. Bax da buradayım, bax. Sön biraz. Sa ona bax, tarikan qapaq götürdü. Ama kadar qapaq eləsən. Mag, haradasın Mag? Yuxarıda göydəyəm. Gəl az. Gözəlim. Oy bla. Amma mən gördüyümü görərdi. Alovun yanında da dedim, alovun yanında. Ay. Amma alovun yanında qorxuram getməyə. Yox oldu. Mag, bir dənə dog qutar da, nə olar pabrat. Amma yerin tap, yim özün madənən. Mag. Onu seyrəldim də. Yox, onun dediyinə qulaq asma. Şkafda var. Valentinin rəçi şkafda var. Mikrofonun yanında var. Nəyin yanında? Mikrofon. Mikrovalnu. Mikrovalnu. Mikrovalnovka. Ne? Mikrovalnovka bile. Mikrovalnu. Stolun altında var. Abi hardayım, nezi dururum? Ha gördüm. Baba sana bir sual verim de, sen niye şey eləmirsən? Niye çörek kavnaşmışsın? Gel açım da sen. At da mı? At gəlim. Ay bile, ne baş verir? At gəlim, özüm ölüm, at gəlim. Xaladinikin üstündə var yemək gəl. Nava sırazı çöndü xaladinikin üstündə baxdı. Oh oğraş. Bilmirəm sənin taktikalarını mən. Gəl də gəl. Oy bilə.